Gədəbə rayonunun Novosaratovka kəndində baş vermiş qətlin təfərrüatları məlum olub. Hadisə kənd ərazisində fəaliyyət göstərən kafelərin birində qeydə alınıb. Kafedə müştəri qismində olan Şəmkir rayon Seyfəli kənd sakini 1998-ci il təvəllüdlü Elpərəst Bəhmanoğlu İbrahimovla həmin kafedə ofisant işləyən Gədəbə rayonu Novosaratovka kənd sakinləri 1981-ci il təvəllüdlü Samir Cümüşüdoğlu Tapdıqov və onun qardaşı 1986-cı il təvəllüdlü Teymur Tapdıqovla mübahisə düşüb. Mübahisə daha sonra münaqişəyə çevrilib və müştəri qismində olan şəxs ofisantları bıçaqlayıb. Mübahisə zəminində Elpərəst İbrahimov da bıçaqlanıb. Hər üç şəxs xəstəxanaya aparılsa da onlardan Teymur Tapdıqov yolda dünyasını dəyişib. Hadisə ilə bağlı dünənləri saat 5-6 radələrində 5-6 radələrində söhbət gəzdi. Orada spor Elpərəst bir qadın saxlayır öz üçün. Gətirib özləri də danışıb barışıb. Teymurun yanında işçi kimi işləsin, pover, qab yoyan. Da orada işləməyə sonra da ki, dünənləri gəlib o xanımı vurub. Vurandan sonra bunlar da deyib ki, bəs belə-belə də xanıma niyə qaldırsan? Bəs cəmat, müştərilər oturur, narahat olur. Onun üstündə biraz sporlaşıblar. Sporlaşandan sonra da barışıblar, təzdən barışıq olub. Sonra da gecə 10-11 iradələrində də başlayıb bunlar bunu çağırıb ki, çölə çıxın. Çöldə söhbət edir, elə çatacağına vurub da. İndi səhv deyərəm, Samirin birinci vurdu Teymurum. Mən bircə onu gördüm ki, Samirin qolundan qan fışqırır. Mən də getdim, bir əksi tapdım da qolunu sardım. Elə maşına qoydum rayonu xəstəxanasını. Onu eşitdim ki, bazarda eşitdim ki, rəhmətə gedib Teymuru bıçaqlayıblar. Onu da tanıyırdım, çox sakit uşaq idi, sakit oğlan idi. Yəni, davayla şavayla işi ola, salalım deyil. Yəni, bilmirsən də nə istovda var? Nə istovda, onu valla bilmirəm. Qeyd edək, Elpərəst İbrahimov Müdafiə Nazirliyinin ensayli hərbi hissəsində xidmət edən müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu olub. Faktla bağlı araşdırma davam etdirilir. Kamran Əskiparalı, Cabir Məmmədov, Səs TV, Gədəbəy.